Bəzi müəssisə və qurumlarda normal iş rejimi ilə yanaşı gecələrdə iş olur. Təcili yardım, polis, market və digər yerlərdəki növbəli iş rejimi misal göstərmək olar. Baku WS xəbər verir ki, Əmək Məcəlləsinə görə 22:00-dan 06:00-a qədər müddət gecə vaxtı sayılır. Nazirlər Kabinetinin qərarına əsasən həm gecə çalışdığına, həm də çox növbəli rejimdə görə işçiyə əlavə pul ödənilməlidir. Əmlak qanunvericiliyi üzrə ekspert Nusrat Xəllov ATV-yə bildirib ki, Gecə vaxtı yerinə yetirilən işə görə saatlıq tarif maşının 20 faizi çox növbəli işin axşam növbəsində hər saatına görə 20%, gecə növbəsinə görə 40 faiz miqdarında əlavə ödəniş edilməsi nəzəri tutub. Dövlət Əmək Müfəttişliyi xidmətindən açıqlanıb ki, əmək hüquqları pozulan işçilər quruma 142 çağrı mərkəzinə və istənilən dost mərkəzinə müraciət edə bilər.